Bəli, çox təəssüf olsun. İki gün hal itibarilə İstanbulda üst tərəfli görüşlər oldu. Üst tərəfli görüşlərin tərəfləri Türkiyə tərəfi, BMT nümayəndələri və də Ukrayna nümayəndələri idi. BMT təşkilatı nümayəndələri Rusiyanın maraqlarını müdafiə edirdi və müəyyən bir müqavilə imzalandı. Ukrayna taxılını dünya bazarına çıxartmaqda, yəni bir mane törətməzlərinə dair BMT Rusiya qarantını verdi. Çox təəssüflər olsun ki, müqavilənin ertəsi səhəri Odessa limanı bombalandı, raket zərbələrinə məruz qaldı və yəqin ki, bilirsiniz, bu Odessa limanı Ukrayna taxılını dünya bazarına çıxaracaq. Hal-hazır ki, Mariupoldan sonraki yeganə liman idi, port idi. Çox təəssüflər olsun ki, bunlar Rus tərəfi, Rus hökuməti, Rus ordusu yenə dəfələrlə terrorist hücumlarına davam etdiyi kimi yenə də öz verdiyi sözü tutmadı və bu portu bombaladı və bildiyiniz üzərə Ukrayna taxılı dünya bazarının 20%-ni təşkil edir. Sadəcə Ukrayna taxılı dünya bazarının 20% taxıl ehtiyacını ödəyir. Yaxın gələcəkdə nələr olacaq, bunu da zaman göstərəcək. Ölkənin şərq tərəfində müharibə konstant şəkildə davam edir və Ukrayna tərəfi də, Rus tərəfi də xarici kəşfiyyat xidmətlərinin məlumatlarına görə, Ukrayna təhlükəsizlik xidmətinin məlumatlarına görə də böyük miqyaslı hücuma hazırlaşırlar hər iki tərəf. Ukraynanın buradakı gözlədiyi yeganə moment bu Lendliz nəticəsində Ukraynaya gələsi olacaq reaktiv yaylım atəş sistemləri, hava hücum müdafiə və s. Son 3 gün ərzində Rus tərəfinin, Rus hökumətinin Ukrayna ərazisində raketləri intensivləşib. Az əvvəl sizə qulaq astım. Krivograd, ondan sonra Odessa, Dnepr, Nikolayev və s. kimi şəhərlər raket hücumlarına məruz qalır. Və burada bizi sevindirən, burada yaşayan Azərbaycanlı cəmiyyəti, yerli cəmiyyət olaraq, yəni təhlükəsizliyimiz üçün bu şəhərlərdə bir çox raket zərbələri Ukrayna hava hücumu müdafiə qüvvələri tərəfindən zərərsizləşdirilir. Raketlər havada zərərsizləşdirilir, amma müəyyən qədər ola bilsin 10 ədəddən 3-ü və s. 4-ü çox təəssüflər olsun ki, zərərləşdirə bilmir və şəhərlər bombalanır. Bəy, sizin də sözünüzə qüvvət. Bundan əvvəl də Ukraynanın müdafiə naziri BBC-yə ekskluziv açıqlamasında demişdi ki, deməli, Rusiya tərəfdən gələn raketlərin demək olar ki, 30-50% tam şəkildə zərərsizləşdirilir. Belə olmasaydı, Ukraynada cəhənnəm olardı, əgər birbaşa tərcümə eləsək. Və bütün bu proseslər fonunda siz biraz əvvəl Lendlizə toxundunuz. Necə fikirləşirsiniz indi? Lendliz müqaviləsi ilə bu proses daha sadə olur. Silah-sursatın göndərilməsi, administrativ problemlər olmur. Bəs Ukraynaya lazım olan silahların göndərilmə tempinə əgər biz baxsaq, Ukraynanı qane eləyirmi bu, yoxsa daha çox dəstəyə ehtiyac var? Qısa olaraq. Daha çox. Daha ehtiyac vardı. Əsasən, hava hücumu müdafiə, bir də ki, uzaq mənzilli raketlər, hansı ki, son 1-2 həftə ərzində Ukrayna müdafiə qüvvələri, Ukraynanın işğal olunmuş ərazilərində Rus hökumətinin silahlı hərbi bu silah sursat anbarları var. Hər gün biz səhəri o xəbərlər açırıq ki, bəs Xersonda mı, ölkənin digər şərq ərazilərində, Donbas, Donetsk bölgələrində müəyyən silah sursat anbarları rusların partlandır, bombalanır. Ukrayna müdafiə qüvvələri tərəfindən. Burada Ukraynanın gözlədiyi Ukrayna xalqının, Ukrayna ordusunun gözlədiyi Amerika tərəfindən Lendliz nəticəsində veriləcək uzaq mənzilli raketlər, bir də ki, hava hücumundan müdafiə silahlarıdır, raket kompleksləridir. Ona əlavə ölkə daxilində 3 gün əvvəl etibarilə ölkə milli valyutası qrivin hardasa bir 10% olan dəyərini dollara nəzərən itirdi. Bu da çox təəssüf olsun ki, müharibə başlayan gündən bəri ölkə daxilində inflasiya hardasa 30%-ə qədər, günümüzə qədər davam edir. Bu 30%-ni ərzaq qiymətləri, məişət texnikaları və s. bu qiymətlər qalxıb. İnflasiya nəticəsində, qrivnin dəyər itirməsi nəticəsində bu bir 10% artışda yenə də gözlənilir.